Prezident İlham Əliyev Rusiya ilə Ukrayna arasında münaqişənin həllində Azərbaycanın da iştirakının mümkünlüyünü istisna etməyib. O, bu sözləri beynəlxalq Çernobiyo formunda moderatorun suallarına cavablandırarkən deyib. Əgər hipotetik imkandan danışırıqsa, bu tamamilə mümkündür. Əvvəla nəzərə alsaq ki, Rusiya və Ukrayna ilə birlikdə 70 il SSR-nin tərkibində olmuşuq. Biz şəxsi əlaqələr səviyyəsində və siyasi müstəvidə çox şaxəli əlaqələr saxlayırıq. Bu gün biz Rusiya və Ukrayna ilə münasibətlərimizi çox yaxşı hesab edirik. Biz Ukraynanın və bütün ölkələrin ərazi bütövlüyünü və suveren liyini qətiyyətlə dəstəkləyirik. Amma eyni zamanda biz anti-Rusiya sanksiya kampaniyasının bir hissəsi olmamışıq və olmayacağıq deyə dövlət başçısı bildirib. Azərbaycanın iki ölkə ilə münasibətlərin praqmatizmini nəzərə alaraq bu prosesdə müəyyən rol oynaya biləcəyini vurğulayan prezident İlham Əliyev qeyd edib. Biz heç vaxt bu proseslə bağlı təşəbbüs irəli sürməmişik. Bilirəm ki, bu işdə iştirak etmək istəyənlər çoxdur. Amma iştirakımız tələb olunarsa biz hazırıq.